Vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Nahardan əvvəl proqramında sizlərin hər birinizi salamlayırıq. Bugün də sizə dadlı təamlar təqdim eləyəcəyik, hörmətli tamaşaçılar. Şirniyyatımız da olacaq, yeməyimiz de olacaq. Ona görə də mütləq diqqətiniz bizdə olsun. Çünki artıq nahara sayılı dəqiqələr qalıb, toplamda desək bir saata yaxın vaxt qalıb. Ona görə də bilirəm ki, bizim bütün xanımlarımız, daha doğrusu evdə olan xanımlarımız yəqin ki, bizi mətbəxtə işləyə-işləyə mütləq izləyirlər. Ona görə də diqqətiniz bizdə olsun. Yenə də söyləyirəm ki, maraqlı təamlar təqdim eləyəcəyik sizə. Amma bugünkü aşbazımızı sizə təqdim eləməmişdən öncə istəyirəm ki, bugünkü mövzumu xatırladım. Bugün nədən danışacaq dəyərli tamaşaçılarımız? Adətən çox tez-tez işlətdiyimiz bir söz var ki, borclu borclunun sağlığını istər. Ona görə də elə mövzunu bu cür qoymuşuq və bunu sual formasında sizə veririk ki, borclu borclunun sağlığını istərmi? Əgər istərsə 510-38-06 sayılı telefonumuza zəng vurun və bizim bugünkü mövzumuza öz münasibətinizi bildirin. Və mən böyük məmnuniyyətlə Kafe Park restoranının baş aşbazı, artıq mənim üçün çox doğmalaşan Arzu xanımı sizin hər birinizə təqdim eləmək istəyirəm. Arzu xanım, xoş gəlmiş, hər vaxtınız xeyir olsun. Çox sağ olun, mən də minnətdaram sizə. Baxmayaraq ki, bugün Arzu xanım bir balaca özünü narahat hiss edir, amma yenə də canlı efirin məsuliyyətini bilir. Ona görə də gəlib, bunun üçün isə xüsusi təşəkkür edirəm sizə Arzu xanım. Ona görə də çalışacağım ki, bugün çox hissəni özüm danışım, sizi çox yormayayım, amma bir xatırladaq tamaşaçılarımıza nə hazırlayacaqsınız? Deməli, bizim bu günləri qazanlarımızda toyuq qovurması olacaq, kartoflu toyuq qovurmamızı hazırlayacaq, vinigret salatamızı hazırlayacaq, çünki mövsümlə əlaqədar. Bir də biz peçenilərdən limonlu desert hazırlayacaq. Çox yüngül, asan bir limonlu desert hazırlayacaq. Çünki hazır peçenyalardır və onun üçün biz kremin tərkibini də deyərik tamaşaçılarımıza. Birinci, yəqin ki, biz başlayacaq isti yeməyimizdən, hə Arzu xanım? Bəli, birinci isti yeməyimizdən başlayırıq. Qazanımızın alt hissəsinə soğan əlavə edəcəyik, birinci. Biraz pörtlənmiş toyuq əti. Kartof düzəcəyik, pomidor, biber, biraz yağ əlavə edəcəyik duzunu, azca bir 20 qrama yaxın su əlavə odana sıra 20-25 dəqiqə pişməyə qoyacaq. Lap yaxşı və siz bu prosesləri yavaş-yavaş həyata keçirin və hörmətli tamaşaçılar, mən elə bu arada sizin üçün danışım yemək hazırlayacağımız Reiki qazanları haqqında. Hörmətli tamaşaçılar, Reiki multipişiriciləri əldə eləmək istəyirsinizsə, heç nə fikirləşməyin nəyə görə. Çünki Reiki multipişiricilərində istənilən yeməkləri hazırlamaq olur, şirniyyat da hazırlamaq olur. Hörmətli tamaşaçılar, kebab da hazırlayacaqsınız, şorbalar hazırlayacaqsınız, quru qəlyan altlar hazırlayacaqsınız. Nə istəyirsinizsə, siz bircə qazan almaqla bütün bunların hər birini hazırlaya bilərsiniz. Nəzərinizə çatdırım ki, hörmətli xanımlarımız Reiki multipişiriciləri sizə 3 il zəmanətlə verir. Cibiniz üçün çox münasib qiymətlərlə təklif olunur. Əlaqə nömrələrini görürsünüz. Mütləq əlaqə saxlayın və siz də mütləq mətbəxinizin ən gözəl hissəsində Reiki multipişiricilərindən yerləşdirin. Və hörmətli tamaşaçılarımız, mən istəyirəm ki, bugünkü qonağımızı dəvət edeyim bura. Səfiyar müəllim gələcək, gəlsin ifası ilə, ondan sonra söhbətimizi davam etdirəcəyik. Xoş gəlmişsiniz. Necə də əhval ruhiyyəniz? Çox gözəl, çox gözəl. Maşallah, gitaranız əlinizdə. Buyurun, əyləşin, zəhmət olmasa. Çünki bilirik ki, siz ayaq üstündə ifa eləyə bilməyəcəksiniz. Ona görə də yerinizi rahatlaşdırın. Aha, başınız var olsun və ifanızı eşidək.
Teşekkür, bir daha hoş gelmişsiniz. Sağ olun, çok necə sağ olun. Necə dəhval ruhiyyəniz? Əhval ruhiyyəm çok güzeldi. Mən də bütün hamımızı salamlayıram. Bütün lider, kalan rəhbərliyin, bütün kollektivlərin hamısını salamlayıram. Sizlərə də elə darıxmışam sizlərlə ötürü. Elə tez-tez gəlməyinizdən hiss olunur ki, bizlərdən ötürü yaman tez-tez darıxırsınız. Bəli, bəli. Və Səfiyyə müəllim, ifa elədiniz ki, bilirsinizmi nələr keçər ürəyimdən? Bu dəqiqə ürəyinizdən nə keçir bilmək olar? Bu dəqiqə ürəyimdən nələr keçir mənim? Orada hazırlanan o salatlar var. Aha. Onlardan dadmaq. Bir saatdan sonra dadacaqsınız. Yəni heç bir problem. Bu məsələ həll olundu. Sonra? Sonra gözəl musiqilər keçir ürəyimdən. İfa eləyəcəksiniz, hələ ikisini də ifa eləyəcəksiniz inşallah. Və hörmətli tamaşaçılar, bu arada mən bizim əməkdaşlarımızdan biri var, Asim, onu təbrik eləmək istəyirəm. Bugün onun doğum günüdür və ən gözəl arzularımız sənə də Asim və necə varsansa həmişə elə qal. Maşallah, Allah sənə belə deyək ki, hər şeyi verir və arzu eləyirəm ki, ömrün uzun olsun, canın sağlam olsun. Mən elə gəl ki, bundan artıq nəyisə arzu deməyə ehtiyacı yoxdur. Təşəkkür eləyirəm sənə və bizə hər zaman göstərdiyin diqqətə görə. Və təbrik edirəm, Aydın əmmin ad günüdür, bu zamanı təbrik edirəm. Yaxşı uzun olsun, canı sağ olsun. Ümumiyyətlə, bugün kimin ad günü varsa, bugün kim öz ad gününü qeyd edirsə, hər birini təbrik edirik. Və Arzu xanım, istəyirəm ki, biz zəhmət olmasa bir daha o yeməyimizi xatırladaq tamaşaçılarımıza. Deməli, bu daxildə çox asan bir yeməkdir, ev xanımlarımız yəqin ki, bilirlər. Toyuq əti biraz pörtələnir. Alt qatdan mən soğan əlavə etdim, biraz soğanı bol olan kimi idi. Soğan, yağ əlavə elədim, üzərinə kartof düzdüm, halqa doğrayıb 3-4 ədəd kartof, 1 ədəd biber. Sonra təzdən toyuğu üzərinə əlavə elədim, duz istiyor, sarı kök əlavə eləndən sonra yenə 1 ədəd soğanı üzərinə əlavə elədim, pomidor, biraz biber əlavə edib, biraz su döküb qoydum bişməyə. Alt hissələrdə bunlar oldu, orta hissələrdə toyuq, sonra təzən bir də soğan, biz təkrar elədik soğanı, pomidoru və bibəri və deyim ki, belə yeməyə dada gətirəcək nə varsa Arzu xanım, bəli, soğan ve bibərdir, bəli, bunun yəni dadı da, iyi də özünə məxsusdur, çox spesifikdir bunlarda, ona görə də hörmətli tamaşaçılar, həm də vitamin baxımından ümumiyyətlə çalışın ki, bibərdən çox istifadə edin. Bu arada mən sizə bizim ICC şirkət haqqında məlumat vermək istəyirəm, dəyərli tamaşaçılarımız, ICC şirkəti Azərbaycanlı abituriyentləri Gürcüstan dövlət universitetlərində təhsil almağa dəvət eləyir. Odur ki, siz ən gözəl təhsil ocaqlarından birində təhsil almaq istəyirsinizsə, əlaqə nömrələrini görürsünüz, mütləq əlaqə saxlayın və hörmətli tamaşaçılar, siz orada Azərbaycan və Rus dilində təhsilinizi ala bilərsiniz. Dil seçimi öz əlinizdədir. Nəzərinizə çatdırım ki, orada sizə veriləcək diplomlar dünyanın 30-dan çox ölkəsində, eləcə də Azərbaycan Respublikası Təhsil Nazirliyində tanınır. Bu çox önəmli məqamlardan biridir. Və hörmətli tamaşaçılar, bu arada mövzumu xatırladım sizə. Deyirlər ki, borclu borcluluğun sağlığını istər və sualım da sizə belədir. Borclu borcluluğun sağlığını istərmi? Və bu suala cavabınız varsa 510-38-06 sayılı telefonumuza zəng vurun. Ümumiyyətlə, Səfiyyə müəllim, tək borclu borcluluğun yox, ümumiyyətlə, yəni normal insanlar hamı istəyər ki, qarşısındakı insanlar, tanıdığı adamlar sağlam olsunlar, amma ki, hərdən yəni, belə arzu olamayan insanlar da var. Görən, yəni sizin fikriniz necə olacaq bizim bugünkü mövzumuza? Mənim fikrim, valla, bu o borc, elə düzgün o sözlü, yəni borclu borcluluğun sağlığını istəyər. Umursan da, yəni ki... Umursan ki, nə vaxtsa, belə deyək də, fikirləşirsən ki, nə vaxtsa mən borcumu qaytaracaq, heç olmasa Allah ona heç nə borc eləməsin. Borc olmasa da indi nəsə edirsən, səhv yaxşılıq, məsələn, fikirləşirsən ki, ondan da sizə qarşı bir yaxşılıq görəsən. Bəli, gözləyəsən, onu o borc kimi bilirsən də, ki, yəni borcda kimi verirsən, şeylə şərt o deyir ki, elə borc, nəsə pul borcu olur. Pul verəsən, aha. Bəli, bəli. Belə, yəni elədiyin yaxşılığın qarşılığını da istəyirsən, görəsən, bəli. Yəni bu onu da borc kimi sayırsan, bəli, bəli. Ümumiyyətlə, siz borc kimi sayırsınız elədiyiniz yaxşılıqların əvəzini, yoxsa? Valla, elə də, yox, o insan özünə asıldır da, sən Allah tərəfi eləyirsən, Allah rizası elə bir ki, öz yaxşılığı, insanlığı eləyirsən. İndi bilən bilir, bilməyən bilmir, o... Balıq at dəryaya, bəli, bəli. Balıq bilməsə də xalq biləcək, belə bir, yəni...
söz var bizdə. Çox yaxşı, yəni yerinə düşən sözlərdən biridir. Və hörmətli tamaşaçılar, sizin də fikrinizi eşitmək istəyirik. Mütləq 510-38-06 sayılı telefonumuza zəng vura bilərsiniz. Biz canlı efirdə sizinlə bərabərik. Və Arzu xanım, zəhmət olmasa, bilirəm ki, yəni vinegret elə bir salatdır ki, hər kəs evində hazırlayır, amma ki, hər kəsin əlindən də müxtəlif dadda çıxır. Amma indi mövsüm salatı olduğuna görə, yəni qış fəslində daha çox yeyilir bu salat. Ona görə də istəyirəm ki, bir daha tərkibini deyək. Biz ola bilsin, elə bir xanım var ki, yeni ailə qurub, hələ də bilmir ki, bu salatın tərkibi nədir, necə hazırlamaq lazımdır. Deməli, bunu bir çox fərqli hazırlamaq var. Biz sadəcə ən asan üsulunu seçdik. Kim istəsə kökü qızardıb, çuğundurla kökü yax soğanla qızardıb əlavə edə bilər. Kim istəsə təkcə kökü qızardıb əlavə edir. Amma bizdə sadəcə 2 ədəd suda pörtənmiş kartof. Bir gün qabaqdan eləsələr çox yaxşı olar ki, kartof bərkisin. 2 ədəd kök, biraz lobiya, qırmızı lobiya, cəfəri, turşu xiyar, 2 ədəd çuğundur, biraz bitki yağı əlavə edirik və tərəvəz salatı gedir də, bu vinigret hazır olur. Amma fərqli elənlər var. Əsas da o fərqini biz Arzu xanım reklamdan sonra deyərik, zəhmət olmasa və hörmətli tamaşaçılar, qısaca reklam fasiləsindən sonra bərabərliyimiz davam edəcək. Ali məktəblərə qəbul olmaq istəyən abituriyentlərin nəzərinə Beynəlxalq Treyning Mərkəzi Qavqasus abituriyentləri Gürcüstanın dövlət statuslu universitetlərində Azərbaycan və Rus dilində ali təhsil almağa dəvət edir. Verilən diplomlar dünyanın 30-dan çox ölkəsi və eləcə də Azərbaycan Respublikasının Təhsil Nazirliyi tərəfindən tanınır. Tələsin, yerlər məhduddur. Bu ünvana müraciət edin. Yasamal rayonu, Şərifzadə küçəsi 1, 3137-ci məhəllə. ATV kanalı ilə üzbəüz.
Təşəkkür edirik, çox sağ olun. Və istəyirəm ki, mən telefon xəttində olan tamaşaçımıza alo söyləyim, görün borclu-borclunun sağlığını istərmi, yoxsa yox. Hər vaxtınız xeyir olsun. Hər vaxtın xeyir Səidə qızım, Xalidə xanımdı danışan. Səsinizdən tanıdım artıq. Necəsiz Xalidə xanım? Çox sağ olun. Siz necəsiz? Yaxşı olun, təşəkkür edirik. Belə canlı veriş apardığınıza görə qızım sizə və ümumiyyətlə sizin kanala və sizin komandanıza təşəkkür edirəm. Çox sağ olun. İzləyirəm sizi həmişə. Demək ucu artıqdır mənə gəlir. Qonaqlarımı da salamlayıram qızım. Bu musiqiyə görə qardaşıma çox sağ ol deyirəm. Arzu xanımın əlləri həmişə ruzulu, bərəkətli olsun. Allah onu mətbəxə çox görməsin. Amin, amin. Sən də bugünkü gün yenə də Səidə qızım. Həmişəki kimi cazibədarsan, gözəlsən qızım. Çox sağ olun. Mən səni çox sevirəm. Yəqin daxili bilməm, büyüklərimizdəndir, nədəndirsə bilmirəm. Sən mən çox istəyirəm qızım demək istəyirəm. Və sualınızla əlaqədər. Əgər bir insanın mənəviyyatı yoxdursa qızım, o necə mənəviyyatı olmayan insan öz borcunu qaytara bilər? Axı bizim bu borc sözü bir çox şaxəli sözdür, sual daha doğrusu. Mənəvi borcumuz var ata-ana böyüklər qarşısında, vətən qarşısında, hər bir özümüzün, sənətimizin qarşısında, müəllimin, həkimin yetişdirdiyi insanların, xəstələrin qarşısında mənəvi borc. Və ümumiyyətlə bu maddi borcdan əgər söz gedirsə, əlbəttə, mənəviyyəti olmayan adam heç vaxtı aldığı borcu qaytarmayacaq. Qaytarmayacaq. İndiki zamanda qızım Səidə, həm borc verən, həm borc alan adamlar müxtəlifləşiblər. Onu görə nə almaq, nə də vermək düzgün deyil. Çünki alar, alladar səni və yaxud verərsən, allanarsan və yaxud alarsan birindən borc qızım, sabah sənə aparar notariuslara 100 manat vermək üçün. Qol çək bu sənətlərə, bir daha gəlirəm. Amma deyirəm, bəlkə bizi zamanı dəyişdirib, biz belə olmuşuq. Xeyr, Səidə qızım, biz özümüz dəyişmişik. Hər bir zamanda belə insanlar olub, hər bir zamanda çətin yaşayış olub. Bizim ata-analarımız da bizi çətinliklə böyüdüb. Amma indiki zamandakı görsün insanlar, mənəviyyatını itirən insanlar çoxdur qızım. Bəli, təşəkkür edirəm. Və onlar bizdə, bizdə hər bir insana qarşı İtirib, inamımızı itirmişik və bir hərəkət eləyəndə qorxuruq. Görürsən, necə olacaq? Düzdür. Mən təşəkkür edirəm, Xalidə xanım. Çox sağ olun, həmişə var olun. Biz də sizi çox sevirik. Yəni, bütün fikirlərimizin hamısı qarşılıqlıdır, hörmətlərimiz qarşılıqlıdır. Təbii ki, hər zaman var olasınız və doğrudan da siz zəng eləyəndə özünüzə məxsus fərqli fikirlər söylüyürsünüz. Ona görə də daim sizin zənginizi gözləyirik və sevə-sevə dinləyirik sizin hər birinizi. Çox maraqlıdır ki, ümumiyyətlə, biz adətən pis nələrsə varsa, həmişə buna əsaslandırıq nəyi. Məsəl üçün, bugünkü açıq-saçıq geyimələrimiz, mədəniyyətsiz davranışlarımızın hər birini uyğunlaşdırırıq ki, Avropa inteqrasiya edir və Avropadan götürür. Amma Avropanın o qədər gözəl mədəniyyəti var ki, amma niyəsə, bilirsiniz, İnsan mənə elə gəlir ki, nədəsə bir səbəb axtarmalıdır, səbəb birinci özündə axtarmasın. Gəl, mən dəyişmək istəyirəm, mən pis olmaq istəyirəmsə, bunu nə var ki, belə konkret olaraq kimisə boynuna yıxmağa ki, filan kəsdən örgəndim və yaxud belə oldum. Eləcə də borc götürən insanlar kimdənsə borc alırlarsa, təbii ki, Xalidə xanım vurguladı bir neçə cür borcları ki, yəni hansı insanın borcu var anasına, atasına, hansı yaşda olmağımızdan asılı olmayaraq, ömür boyu çalışsaq da yenə borclarından çıxmırıq, eləcə də bizim övladlarımız və yaxud da ki, yəni ətrafda olan insanlar. Və ona görə də Səfiyyə müəllim, yəqin ki, siz də razılaşırsınız bizim xanımımızın fikirlərindən. Bəli, bəli, çox sağ olsun, düzgün, çox mənə elə bir ki, ürəyimdən vardı. Yəni biz, elə siz də deyidiniz həmçinin, biz həmişə ata-anamıza Həyatda borcluyuq. O da elə bir ki, borc misaldır da, deyilib indi o elə bir ki... İnsani keyfiyyətlər, bəli, çox sağ ol heç olmasa. Və hörmətli tamaşaçılar, bir daha sizin hər birinizə reiki qazanları haqqında danışmaq istəyirəm. Mən hal-hazırda görürsünüz ki, çox gözəl bir toyuq yeməyi hazırlayır bizim Arzu xanım reiki qazanlarının içərisində. Hörmətli xanımlarımız işdən yorğun gəlmişsə, o zaman siz yemək pişirməyə buraxırsınız. Reikinin öhdəsindən nə hazırlayacaqsa əlavə eləyirsiniz. Start düyməciyini basırsınız və bir neçə dəqiqə ərzində reiki tam hazır vəziyyətdə sizin yeməyinizi təqdim eləyəcək. Ona görə də əlaqə nömrələrini görürsünüz. Mütləq reikidən siz də bir qazan seçin. Və Arzu xanım, maşallah, burada sənət əsəri yaradırsınız. Yox, əslahdır. İndi zəhmət olmasa məlumat verək biz tamaşaçılarımıza. Mən limonlu
Peçeniyədə limonlu desert hazırlayıram. Bunun üçün mənə bax belə peçeniyələrimiz lazımdır. Yəni hazır satışda olan peçeniyələrdir. Hazır satışda olan bəli peçeniyələrdir. Çox gözü bundan olmağı vacibdir. Aha. Bu desertdən ötəri. Deməli, bir qaşıq kofe, iki qaşıq şəkər tozu və bir stəkan su da bunu bax beləcə həll edirik. Həmin bu peçeniyələrimizi bir dəfə bax beləcə alt hissəsini bax beləcə batırırıq buna. Bax belə bir hissədə yapışdırırıq. Arasına da demək olar ki, bu limonlu limonlu jeleydi, bəli, limonlu jeleydi. Hazır satışda hazır, var, bəli, dükkanlarda satılır. Sadəcə mən bunun üzərində biraz 1-2 qaşıq da limon suyu əlavə etmişəm və bir qaşıq bir xörək qaşığı da su ilə bunu qarışdırıb möhkəm açılır. Sonra üzərinə bu qaymaqdan istifadə eləmişik. Bu sulu qaymaqdır. 1 litrli italyan qaymaqları deyilir. Sulu qaymaqdan istifadə eləmişəm. Bax bu qaymaqları heç bir qatqı qatılmır. Sadəcə mikserlə qaba boşaldırlar. Mikserlə bir 15 dəqiqə mikser bəkir plandan sonra qatıq bax beləcə qatı halına düşür. Aha. Bir daha məlumat verərik, hörmətli tamaşaçılar, sizin hər birinizə xatırladım bizim ICC şirkəti haqqında. ICC şirkəti Gürcüstanda bizim abituriyentlərimizi təhsil almağa dəvət edir. Odur ki, siz gedin Azərbaycan və Rus dilində seçin, hansı dili istəsəz burada alacağınız diplom dünyanın 30-dan çox ölkəsində, eləcə də Azərbaycan Respublikası Təhsil Nazirliyində tanınır. Xaricdə təhsil istəyirsinizsə, mütləq Gürcüstandan istənilən bir universiteti seçin, çünki orada müxtəlif fakültələr var, ixtisaslar var, ona görə də sizin üçün heç bir problem olmayacaq. Bax, beləcə, hörmətli tamaşaçılarımız və mən bu arada nəyi xatırlatmaq istəyirəm sizin hər birinizə? Bilirik ki, yediyimiz qidalardan asılı olaraq istərsəməz bizim hər birimizin qan təzyiqi qalxır. Aşağı olan insanlar da var, yuxarı olan insanlar da var. Ona görə də mən sizə Medika Bakının təqdim etdiyi gözəl bir sujeti təqdim eləmək istəyirəm. Niyə gözəl deyirəm? Çünki təkcə bir saatçıq vasitəsilə siz qan təzyiqinizi normada saxlayacaqsınız. Təzyiq xəstəliyindən əziyyət çəkənlər üçün böyük yenilik. Doktor Nuri Haqsevər təzyiq xəstəliyindən azad olmanın dərmansız yolunu anlatır. Başlanğıcda tansiyonumuzun 12.8 üzerine çıkmasıyla beraber doktorun bize bir ilaç verdiği bir hastalık. Ama verilen ilaç hastalığı tedavi etmediği, sadece tansiyonu normal değerle düşürmeye çalışan bir araç olduğu için etkili olmuyordu. Sonuçta verilen bir ilaç, iki ilaç, üç ilaç, dört ilaca çıkıyordu. İlacın dozu 10 miligramken 20 miligram, 40 miligram gibi arttırılıyordu ve insanların beyninde şöyle bir şey kazınmıştı. Tansiyon hastalığı iyileşmez, hayat boyu ilaç kullanmak zorundayız ve alınan ilacın da her gün sayısını ve adedini artırmak gerekiyor. Bu düşünce doğruydu. Ama bilim adamları insan vücudunu anladıktan sonra ve akupunktur noktaları da binlerce yıldır bilindiği için işte şu elimde tuttuğunuz o fikirden gelişen bir cihaz. Şöyle düşünüldü. Biz tansiyonun neden ortaya çıktığını biliyoruz. Mekanizmasını biliyoruz. Ve hapların bunda etkisiz olmasını zaten bekliyoruz ve sonuçta hakikaten öyle oldu. Yıllarca birçok insan milyonlarca ilaç kullanıldı ama sonuçta hiçbir şey değişmedi. Böyle bir cihaz geliştirerek tansiyonu kontrol altına alabilmemiz düşüncesiyle bu ilaçla ilgili çalışmalar işte yıllar önce başladı. Benim bildiğim kadarıyla 22 yıldan beri bu konuda da deneyler üretiliyor. Yani bu cihaz bir yıl önce icat edilip insan hayatına sokulmadı. 22 yıldır yapılan birçok klinik deneyler, testler sonucu etkinliği kanıtlandı ve ondan sonra hayatımıza bize tansiyon hastalarına ve hatta sadece tansiyon hastalarına değil birçok farklı migren, kulak çınlaması gibi şikayet olan hastalarda da etkili. Her yeniliğe de acaba ve şüpheyle yaklaşılıyor ve çok haklılar. Fakat bu cihaz bir kimyasal madde değil. Ağza alınan kimyasal bir şey değil. Aksine tansiyonu dengeleyen bir cihaz ve akupunktur noktasını etki ederek. Dolayısıyla insan vücuduna giren herhangi bir madde yok. İnsan vücuduna giren herhangi bir madde olmadığı için zararlı olması da beklenemez. Ama buna rağmen yapılan klinik deneyler ve çalışmalar sonucunda da cihazın hiçbir şekilde yan etkisinin ve zararlarının olmadığı da tespit edilmiş durumda. Ve sadece tansiyon hastası olması gerekmiyor.
tansiyon hastalığı olma potansiyeli olan kişilerde de kullanım için etkili bir cihaz olarak günlük hayatımıza girdi. Tezlik hastalığından eziyet çekenler için büyük yenilik. Doktor Nuri Haksever tezlik hastalığından azad olmanın dermansız yolunu anlatır. Hörmətli tamaşaçılar, bizim bərabərliyimiz davam eləyir və bayaq biz daha belə deyək, ətraflı qulaq asa bilmədik Arzu xanımın bu hazırladığı desertə. Ona görə də istəyirəm ki, bir daha məlumat verir. Çünki üzərində qəşəng-qəşəng burada bəzədi və biz bir daha məlumat verək zəhmət olmasa Arzu xanım. Deməli, əvvəlcədən bir qaşıq kofeni götürürlər. İki xörək qaşığı şəkər tozunda, bir yarım stəkan suda həll olunur. Həll olunandan sonra həmin bu peçeniləri bir-bir istadıb, həmin boş qabın üzərinə düzülür. Üzərinə bax beləcə qaymaq. Bu duru qaymaqdır. Sadəcə 15 dəqiqə çırpılandan sonra qatı halına düşür. Bütün dükanlarımızda satılır. Ondan istifadə edir. Bir də limonlu jeli. Limonlu jeliyə biraz 1-2 damcı limon suyu əlavə edirlər. Limonu özünü sıxsınlar. Limon əlavə ətrinə görə əlavə edəndən sonra bir xörək qaşığı da suda həmin bu jelin üzərinə əlavə edib qarışdırandan sonra jeli tam necə də şəffaf halına düşür. Və hər qatının 1-2 sıra düzüldükdən sonra deməli suya batırılır, tərilqanın üzərinə, boş qabın üzərindən sonra həmin bu qaymaqdan çəkilir və yenə həmin peçeni təkrar olunur. İkinci qatında həmin jelidən istifadə olunur. Sonra bir də üst qatında istifadə olunur. Biraz şəkər pudrası və yaxud da kimin evində meyvə varsa istəsə meyvə, gilə meyvələrdən istifadə edə bilər. Yəni öz övqünə olun, düzəldə bilər. Və yaxud da limon kəsib qoya bilər. Necə istəsələr. Amma mütləq ki, bu peçenidən olmalıdır. Aha. Və mən istəyirəm ki, siz burada belə tərəvəz salatı da hazırladınız. Dediniz ki, tərəvəzlərimiz var burada. Qoyun bir dənə də salat hazırlayaq. Və istəyirəm ki, tərəvəz salatı haqqında da məlumat verək. Arzu xanım hazırlaya-hazırlaya baxdım ki, içərisində olan bütün ərzaqlar insan üçün belə deyək, bol vitaminlidir, bəli. Və çox ucuzdur. Kahıdır, pomidordur, xiyardır, köktür orada içərisində getdi və Arzu xanım biraz nanə səti üzərinə, kim istəsə biraz yağ da əlavə edə bilər. Kim istəsə smetan xam əlavə edə bilər. Yəni, hər kəs öz zövqünə uyğun. Ümumiyyətlə, yəni belə deyək də, o bacarıqlı əlindən iş gələn xanım o xanımdır ki, evdə heç nəyə atmır, hə, Arzu xanım? Əsas odur ki, tullamasın. Hər şeydən nəyəsə, bəli, hər şeydən nəyəsə hazırlamaq, bəli, hazırlamaq olar. Necə ki, belə 2 dəqiqə içində Arzu xanımın fikri yox idi, amma gördüm ki, elə burada əlavə elədim. Səfiyyə müəllim, sizə qızıl barmaq səfiyyəri deyirlər və tamaşaçılarınızın sayı günü-gündən çoxalır. Buna görə təbii ki, biz Lider televiziyasına təşəkkür edəcəyik, başqa televiziyalar ki, yəni sizi tanıtdılar. Amma bunun üçün uzun illər keçdi, düzdür. Niyə cavanlığınızda çıxmadınız ekrana, cavanlığınızda belə deyək də öz sözünüzü demədiniz? Valla cavanlıqda... Kiminsə borcun qaytarırdınız cavanlığı yoxsa niyə? Bir müddət burada yaşamadım. Sonra gəldim elə... Dedim, çıxaram, çıxaram, elə aləm, elə təriflədi, dedi, belə şey, dedim, elə də bir də efir, amma görürəm ki, lazımmış. Lazımdır, bəli. Bəli, lazım imiş. Həm də ki, lazımdır. İndi də o gecdir, Allahım öz. İndi gecdir, bəli, yəni ürək istəyən üçün, həyatda mövqeyi olan üçün, hədəfi olan üçün əsas məsələ, kiminsə hədəf varsa ki, məsəl üçün, gedim ora çatmalıyam, onun üçün yəni mübarizə aparacaq, bəzən elə işlər var ki, orada artıq belə deyək, yaş da öz sözünü demir. Yetər ki, insanın özünün həvəsi olsun, istəyi olsun. Üçüncü mahnınız da bizim gözəl mahnılardan biri olacaq, yoxsa? Bəli, gözəl mahnıdır. Elə sizlərə
İnşallah hələ bir qədər vaxtımız var. İfa eləyəcəksiniz və mən istəyirəm ki, hörmətli tamaşaçılar, bir daha sizin hər biriniz haqqında bizim Reki multipişiricilərinə haqqında məlumat verim. Reki multipişiriciləri, hörmətli tamaşaçılar, tez, sağlam, dadlı devizə altında 3 il zəmanətlə sizlərə təqdim olunur və nəzərinizə çatdırım ki, Reki daim diqqət tələb etməyən bir qazandı. Necə ki, bax gördüyünüz kimi biz ərzaqların hamısını əlavə eləmişik, bir qədər də su əlavə eləmişik və qazanın qapağını bağlamışıq. Artıq dəqiqəsi tamam olanda özü siqnal səsi verəcək ki, gəlib yeməyi çıxarda bilər hörmətli tamaşaçılar və başınız qarışıq olsa belə, yəni artıq yemək bişdisə, qazanın özü dərhal dayanır. Bunun üçün yenə də deyirəm ki, yəni fikirləşməyin ki, ay qazanı yanlı qoydum mən, elektrikə taxılı qoydum, ona görə problem olmayacaq, qazanın özü saxlayacaq və bu qazanın ən gözəl üstünlüklərindən biri nədir? Əgər istəyirsinizsə ki, 3 saat ərzində bişirdiyiniz yemək isti qalsın, ona görə də sadəcə 2 düyməciyi vasitəsilə isti qalma düyməciyini seçəcəksiniz və startı vuracaqsınız və bu 3 saat ərzində sizin yeməyinizi təzə və tər saxlayacaq. Mütləq Reki-dən bir qazan da siz seçin, hörmətli tamaşaçılarımız. Artıq dadlı, ləzzətli yeməyimiz hazır oldu. Çox asan bir yeməkdir. Belə baxanda xanımlar üçün sərfəlidir bu qazan. Bəli, çünki qapağını bağladıq, getdi işimizi görməyə. Və yaxud işdən yorğun gəlmişik, bəli. Uzanmışıq, heç olmasa bir az dincəlmək istəyirik, amma ki yemək də hazırlamalıyıqsa, o zaman gördüyünüz kimi əlavə eləyəcəyik bütün ərzaqlarımızı və bircə düyməcəyik basacaq. Çünki suyu da qutaranda bu yanmır, sadəcə öz parı var. Lap yağı da yanmır, öz parı var olduğuna görə, bəli. Səfiyyər müəllim, yeməklərlə aranız necədir? Bütün yeməkləri yiyirsiniz, yoxsa yox? Bəli, xoş gələn, nəzər hazırlanıb. Xanım çox gözəl hazırlayıb. Hazırlayıb, bəli. Arzu xanımın əllərinə söz ola bilməz. Doğrudan da yeri gəlmişkən mən Kafe Park restoranının rəhbərliyinə çox böyük təşəkkür edirəm ki, daim bizim üçün, daha doğrusu Arzu xanım üçün şərait yaradır və bizi məmnun edir ki, Arzu xanım gələ bilir bura və öz əl işlərini sizin üçün sərgiləyir. Hörmətli tamaşaçılar, deməli biz heç bir saat da tamam olmadı. 40 dəqiqə ərzində isti yeməyimizi də hazırladıq, 2 cür salatımızı və bir də desertimizi hazırladıq sizin üçün. Hansı ki, valla qonaq gələndə də elə bu süfrəni açsaz, qonaq arxayın gedəcək, məmnun gedəcək, bəli. Və ən əsası diqqət edin ki, belə deyə, yerdiyiniz ərzaqların hər biri ölmüş qida olmasın, diri qida olsun, sağlam qida olsun. Təbii ki, onsuz da bişmiş yeməklər yeyirik biz hər birimiz. Ona görə də Arzu xanım, bir belə deyək də, ekspert kimi, bu işin bilicisi kimi istəyirəm, siz də deyəsiniz görək, bu salatları yeməkdən əvvəl yemək daha yaxşı olardı, yoxsa yeməkdən sonra? Əslində baxanda birinci salat yeyilməlidir. Əsas da tərəvəzi salat yeyilməlidir ki, insanın mədə bağırsağında biraz rahatçılıq yaratsın. Belə baxanda biraz bitki yağlarına üstünlük versələr, zeytun yağlarına da üstünlük versələr yeməklərdə daha yaxşı olar. Daha yüngüllük, daha yaxşı olar, bəli. Çox gözəl və istəyirəm ki, bizim bugünkü mövzumuza da münasibətinizi bildirəsiniz, Arzu xanım. Borclu, borclunun sağlığını istər. Əlbəttə istər. Niyə istər? Məsəl üçün, siz nədən belə arxayınlıqla deyirsiniz ki, hə, istəyər? Nə biləm, valla. Yəni, sizdə belə deyək də, sizdə pul borcu düşdü ya da, yoxsa ümumiyyətlə bu mənəvi borc? Yox, mənəvi, yox. Mən biləm ki, Arzu xanım ümumiyyətlə sizin üçün mütləq borcu olmaq lazım deyilir. Siz elə insansınız ki, siz istəyirsiniz ki, hər kəsin canı sağlam olsun. Gördüyüm işin qadrində nəsə istəmərəm, xeyl, əksinə. Heç onu yadıma da salmıram. Allah ömrünüzü uzun eləsin hər zaman. Və hörmətli tamaşaçılar, qısaca olaraq ICC şirkəti haqqında sizə məlumat verim. ICC şirkəti azərbaycanlı abituriyentləri Gürcüstanın dövlət universitetlərində təhsil almağa dəvət edir. Belə ki, siz gedirsiniz orada, istədiyiniz ixtisası seçirsiniz hörmətli tamaşaçılar və nəzərinizə çatdırım ki, istəyər rus, istərsə də Azərbaycan dilində siz orada təhsil ala biləcəksiniz. Yetər ki, dil seçimini özünüz həyata keçirəsiniz və burada sizə təqdim olunacaq diplomlar dünyanın 30-dan çox ölkəsində eləcə də Azərbaycan Respublikası Təhsil Nazirliyində tanınır. Əsas nədir? Əsas odur ki, əlinizdə olan diplomla dünyanın bir çox ölkələrində siz iş tapa bilərsiniz. Eləcə də bizim Respublikamızda və heç bir probleminiz olmayacaq. Əlaqə nömrələrini görürsünüz, mütləq əlaqə saxlayın siz özünüz və gedib siz də Gürcüstanın ən gözəl universitetlərindən birində təhsilinizi davam etdirin. Və hörmətli tamaşaçılar, mən təbii ki,
Her zaman olduğu kimi fırsatdan istifadə edib. Bugünkü saç düzümümə görə, makyajıma görə təşəkkür eləmək istəyirəm. Mənim üçün çox əziz olan rəssam, vizajist Aygün xanıma. Aygün çalışır Debon Beauty Estetik Mərkəzdə. Hörmətli xanımlarımız, siz də gözəl olmaq istəyirsinizsə, özünüzdən əmin olmaq istəyirsinizsə, mütləq Aygün xanımın xidmətlərindən istifadə edin. Gündəlik həyat tərzi üçün saçınız və makyajınız, istərsə də ki, ziyafətlər üçün saçınız və makyajınızı mütləq həvalə edin. Yetər ki, Debona baş çəkəsiniz və orada peşəkarların xidmətindən istifadə eləyəsiniz. Geyimimə görə isə təbii ki, hər zaman mənimlə bərabər olan Kasaba Qadın Geyimləri mağazasına çox sağ ol demək istəyirəm. Hörmətli tamaşaçılarımız, Kasaba yerləşir Binə Ticarət Mərkəzinin bir neçə yerində. Ona görə də siz, belə deyək, çox gözəl könül rahatlığı ilə istər ziyafət üçün, istərsə də ki, gündəlik həyat üçün geyimlərinizi gedinməz Kasabadan seçə bilərsiniz. Burada ölçü məhdudiyyəti yoxdur. Ona görə də, belə deyək də, çəkinizdən asılı olmayaraq mütləq Kasabaya baş çəkin. Təşəkkür edirəm mən Kasabanın əməkdaşlarına ki, bizimlə bərabərdilər və mən Arzu xanım sizə təşəkkür edirəm. Çox sağ ol deyirəm ki, bugün dəvətimizi qəbul elədiniz, gəldiniz və gözəl təamlar hazırladınız. Sizə təşəkkür edirəm, hörmətli bizim üçün qızıl barmaq olan Səfiyar müəllim. Çox sağ olun. Uğurlarınız bol olsun. Çox sağ olun, çox sağ olun. Həyatda nə istəyirsinizsə, nəyə nail olmaq istəyirsinizsə, ona nail olasınız. İnşallah bilirəm, gözəl ailəniz var, gözəl övladlarınız var və əsas da belə deyək də, o gözəlliyi tamamlayan nədir ki, gözəl sənətiniz olsun və o gözəlliyi olduğu kimi təqdim eləyə biləsiniz. Sonda sizdən gözəl bir ifa alacaq. Hörmətli tamaşaçılar, mən isə sizdən ayrılıram. Salamat qalın.